sevgilim, sevirəm sən. Kim nə desə, kim nə etsə, inanmaram, inanmaram, inanmaram. Sən gözəlsən, bilirsin sən. Xəyalə. Xoş gördük. Nətər, sən nə var, nə yox? Təşəkkür edirəm, yaxşıyam. Küçədə görsəm tanımazdım sizi valla. Niyə? Gec-gec görüşürük, bəlkə ümumiyyətlə bu illər ərzində görüşməmişik. Ümumiyyətlə efirlərdə yoxsun son illərdə. Az-az oluram. Niyə? Bıraxmırlar efirə, yoxsa nəsə problem yox, var? Yox, dəvətlər olur, amma say seçmə verilişlərə üstünlük verirəm. Onu mən də elə deyərəm yalanla. Yox. Hə? Çünki bu dəqiqə sizin efirə çıxan vaxtlarınızdır. Yox. Özü də o vaxtlar elə müğənnilərdən, elə sevilən müğənnilərdən idi. Sizin vaxtınızda çoxları yox idi doğrudan da. Amma vaxtlarda siz doğrudan sevilərdiniz, daha da populyar olardınız. Bu şeyləri deyəndə biraz özümü tərifləməyə kimi çıxır, amma bunu siz deyirsiniz. Yəni. Amma valla mən onu deyərdim ki, yəni çox populyar olardınız, çox sevilərdiniz. Amma nəsə sizdə bir problemlər oldu, yoxsa? Yox, yox, əslində heç bir problem olmadı. Popülyarlığımdan da şikayətim yoxdur. Əsas mənim üçün tamaşaçının hörmətidir. Mən bunu artıq bu son tamaşaçı dövrlərdə... Tamaşaçı yadır, tanıyırmı ki, hörmətli ola? Yox, yetəri qədər tanıyır. Misal üçün, min nəfərin mənə hörmət edib tanımağı mənə daha vacibdir. Nəinki 10 min nəfərin fanat burada oldum. Burada neçə nəfər var? Neçə nəfər tanıyır Xəyalə xanımı? Yalana deyin, tanımıram da, sən buna bax, yalan. Sadəcə bu tərəfdə neçə nəfər tanıyır? Sadəcə bir şansım var ki... Yox, elə deyim, bir dəqiqə. Küçədə görsəz bu xanım tanıyardınız. Tanıyardınız. Mən tanımazdım Allah haqqı. Mən yalan mən bir xoşbəxtliyim də ondan ibarətdir ki, mənim dövrümdən tərifləyəcəm yenə də özümü. Mənim dövrümdə yaş təbəqəsi, yəni tamaşaçı yaş təbəqəsi müxtəlif idi. O vaxtın nənələri, babaları və yaxud da anaları, ataları, o vaxtın körpələri mənim yaşıtlarım bugün indi bəlli bir yaşdadır, öz övladlarına məni tanıdır. Yəni, o deyir, nəsillər çox olub o həmin dövrdə. Ona görə də şikayətçil deyirəm. Əsas odur ki, tamaşaçı mənə hörmət edir, məni sevir, baş ayırım hər birinin qabağında. Aydındır. Bugün idmançı dostumuz olmalı idi. Bilmirəm, yeri tapa bilməyib necə. Biz onu gözləyirik yenə də. Eşidirsə, Xəyal Quliyev, beynəlxalq dərəcəli idman ustası 3 dəfə Avropa, 4 dəfə dünya çempionu. Yəni, bunu qazanmış qardaş. Bilmir ki, Xəzər studiyası 5-də 5 hardadır. Təzədən bir də xahiş edərdik. Bu əraziyə gələrdiniz və bura təşrif buyurardınız. Gözləyirik biz sizi, Xəyal Quliyev. Afaq Aslan. Elə, gülür elə, mən dedikcə gülür. Onsuz başqa yalası yoxdur, gülməkdən başqa neyə? Ya təbəssüm edəcəksiniz, ya da nəsə güləcəksiniz, məsələ. Filmdə, məsələn, ara qarşıdan tüstü verirlər, ha? Yəni, görünməsin də. Niyə sakit oturmuşsunuz bir yerdə, sonra da başınız ağrıyır? Niyə? Niyə indirəm ki? Nə biləm, söz atırsınız ona, buna, belə. Nəyə lazımdır, niyə inirsiniz evdə sakit oturmaq? İstəmirsiniz mi? Valla, söz atlası adama gərək layiq olduğu cavabı verəsən ki, ikinci dəfə o səhifə yol verməsin. Atdığı adam da bilirsiniz də kimdir? Yox. Bayaq özü mənə deyir ki, 100% o söhbətin üstünə çıxacaq. Mən bildim ki, sən o söhbətə gələcək. Deyirəm, hansı söhbət deyir ki, filan kəsdən filan şey. Mən dostum bu adam, münasibətiniz var. Deyirəm ki, inan xəbərim yoxdur. Xəyalə, Afaq hara, o hara. Baxır yəqin efirdən. Amma sizinlə də münasibət qurar inşallah, siz də tanıyarıq yaxşı olur. Yox, bir şey deyim də, Afaq hara o hara deyəndə ki, o 10 ildir səhnədədir. Mənim üçün harayı, mənim yox, üçün. Yox, bir dəqiqə, ha. O 10 ildir səhnədədir dediyinə görə, deyir, 10 ildir bu sənətdəyəm. Afaq hələ ilk addımlarını qoyur, yəni. Hərçənd ki, mən uşaq idim, körpə idim o sənətdə olanda. Yaş baxımından, ondan sonra sənətdə təcrübə baxımından təbii ki, müqayisə eləyəndə Afaq hara, o hara. Mən hələ ilk addımlarımı indi atıram, amma o artıq attığı addımları atıb 10 ildə. Bilirəm, nə? Yəni, 10 ildən sonra hələ bilmək olmaz ki, Afaq hansı bir yerdə olacaq, başa üstü. Afaq hanım, söz atıb popülər qazanmaq istədi, popülərlik istədiniz ondan, o da alınmadı, deyəsəm. Mən ona söz atmaqla populyarlıq qazanmadım, Nəbarat, mən ona söz atmaqla gündəmdə olmayan bir insan mənim hesabıma gündəmə gəldi. Bütün günü mən çəkirəm onu. Elə bir daisiyam, əmsiyam, nəyə, mən başa çəkirəm. Elə mənə də o maraqlıdır, onu səndən başqa çəkən yoxdur, niyə? Hə, mən də sənətkarlara, ümumiyyətlə, yaxşı müğənnilərə qiymət verirəm. Qaldın.
boşluqda. Onda sən o sənətkara denən ki, aha, gənclərə az ilişsin, yaxşı. O sakitdir. Oy, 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 oy. Onu sakit ilan vursun. Oy, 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 oy. Bizi 3 saatlarla dəniz kənarında saxlatdırdı. Çəkilişə gedirik, rəhmətliyin qızı telefonu qoyub maşında, o müğənni zəng çalır, deyir qəşən sözlər. Bu müğənni zəng çalırıq, deyir, deyirəm, valla mən neynim. Nəsə, az-azından getdim, dedim onun qəşən sözlərimi söyləyəcəm, amma oldu, getdi, qəşən də veriliş alındı. Ağlaya-ağlaya o Hint filmlərindəki kimi qəşən bir klip çəkdik. Belə bir sual və hörmətli tamaşaçılar, sualı eşidən kimi başlayacaqsınız zəng salmağa. Hara? Redaktorumuzdan xahiş edən nömrəni göstərsin. 598-09-93, 598-09-94. Bir nəfər evində qızılını götürür, çünki yoldaşı deyib ki, bunun içində biri saxtadır. Gətirir onu qızıl yoxlayan yerə. Zərgərə. Gətirir zərgərin yanına qızılı tökür, deyir ki, bunun içindəki hansı belə-belə saxtadır. O da başlayıb belə-belə-belə-belə onu yoxlamağa. Sizcə, hörmətli tamaşaçılar, orada olan zərgər qızı qızılı nə ilə yoxladı və dedi ki, bu saxtadır. Bilənlər varsa, 508-09-93-ə, topuş, 538-09-94-ə hərdən işarə edin, baxım hara. Bu nömrələrlə əlaqə saxlayıb, suala cavab verin. 4 modellərimiz suala cavab verdikdən sonra təşrif buyuracaqlar. Bütün bunların hamısı az sonra. Afaq, keçək reklamlara. Reklamlar arasında qəşən söhbətim olacaq. Yaxşı. Deyir, bax, bax, hara baxaq, qardaş, ora baxaq. Deyir, hələ sən məni tanımırsan. Kimdir o? Totu. Totu yox, ya Totuş. Tanıyır, sonra xala səni də tanıyır. Ansambul da tanıyır uşaqları. Uşaqlar adam tanıyırsın sonra xala? Kamran, Elşən, Orxan. Alqışlar hər tən mənə yadımdan çıxır. Hamı baxır, hamı görür. Efirdə olanları və biz belə deyək, demirik ki, baxın bizə, məcburiyyət qarşısında heç kimi qoymuruq. Şurayı istəyirsə, asın televizoru. Bugün 5-də 5-də yarışma əyləncəmiz var və buna görə də modellərimiz təşrif buyurublar. 2 model, xanım 2 model isə bəydir. Dörtlük olacaq burada, amma sual verdim belə. Xanım qırqızılını götürür, Afa xanım götürür, gətirir. Zərgərin yanına deyir ki, yoldaşım keçən dəfə dedi ki, bunun içində hansısa birisə saxtadır. Zərgər tökür qabağına qırqızılı, baxır bu tərəfdə, bu tərəfə, görür ki, qadın bunu nəyəsə yoxlayır. Deyir, bunu qızılı bununla yoxlayarlar. Sizcə, zərgər qızılı nə ilə yoxlayırdı? Axşamınız xeyr olsun. Xeyr. Adınız nədir? Mətanət. Mətanət xanım, qızılı nə ilə yoxlayırlar? Qızılı zərgərlər... Bilmirəm nə ilə yoxlayırlar. Mən zərgərlikdən başım çıxmır. Aha. Amma mən də dişi ilə ola bilər yoxlayıb. Dişi ilə? Bəli. Da evdə dişi ilə yoxlayıb, zərgərin yanına nə gətirir dişi? Yox, zərgər dişi ilə yoxlayıb da. Zərgərin dişi ayrı olur ki. Afaqın dişi, Həmidənin dişi. İkisi deyin, dişlərdir. Dişdir də. Biri ola bilər ki, implant ola bilər, yəni keramika zad, amma bir də var öz anadan, öz dişimiz, əsl dişdir. Hə, bilinir. Afaqın gedə öz dişidir, bilirəm. Hə? Diş ilə yoxlayırlar. Qızılı. Onda necə olar dişə vuranda? Xırt-xırt eləyir, yoxsa? Getdi tamaşaçımız, yoxsa xəttədir? Necə? Heyf, tez götürdünüz, çünki danışmaq istəyirdim tamaşaçı ilə. Yenə tamaşaçılarımız bol olacaq, zəng çalsın, soxu, çünki deyir, düşə bilmirik belə çətin, amma hər ikisi boşdur. 598-09-93, 598-09-94. Zəng edən kimi gözlüyün xəttə, çünki bizim redaktorumuz sizi birləşdirəcək bizimlə və söhbət edəcək sizlə.
Xanımın səhv idi cavabı. Düzgün cavab vermədi. Bəlkə siz fikirləşəsiniz. Hə? Yəqin ki, mənə elə gəlir ki, əgər xanım dedi ki, qeyd elədi ki, dişi ilə yoxlayır, ən əsas onu zərgər bilə bilər də, yəni dişi ilə doğrudan da bu, budur, yoxsa bu deyil. Zərgərin dişi, yəni fərqlidir, siz də deyirsiniz. Fərqlidir, yox, cavab sadəcə deyil, olaraq, deyil, yəni, cavab. Ola bilər də, yəni, bəlkə də. Məncə hansısa maddə var. Aha, o qızını salır onun içinə, ondan da yoxlayır, amma maddənin adını bilmirəm. Maddənin adını, yox, yəni qadın çaş baş olur, deyir ki, doğrudan da qızılı bununla yoxlayarlar. Tamaşaçılarımız niyə bunu yəni, bilmirlər? Niyə tez-tez zənglər qoşaq, xahiş edərdim, redaktorumuzdan da bunu istəyərdim. Çünki düşünürləsi bir cavabdır. Heç də çətin belə sual vermədim. Tamaşaçımız telefon xəttində çox asandır. Axşamınız xeyir olsun. Can. Nərgiz xanım, axşamınız xeyir. Axşamınız xeyir. Öz uşağınızdır yoxsa qonşunundur? Yox, özünün. Oğlandır, qızdır? Oğlan. Allah saxlasın. Neçə uşağınız var? İki. Biri oğlan, biri qız? İkisi də oğlan. Ay Allah saxlasın. Hı-hı. Qız uşaqlarını mən də sevmirəm. Yaxşı ikisi də oğlandır. Elə ona görə deyirəm də bir tə. Sizə qarşı deyir ki, qız uşaqlarınız. Ümumiyyətlə mən dedim ay Allah, qurban olum. Allahıma da yəni pis getməsin, mənə oğul ver, qız vermə. Qurban olduğum da ikisini. Oğlan verdi. Evə qız var. Min oğula dəyər, başa düşürsən. Nə dedin Kənan? Qulağıma nəsə belə səs gəldi. Nərgiz xanım, buyurun. Məncə daşla yoxlayırlar qızılı, çay daşına. Çay daşından yoxladı. Aha. Sürtdü çay daşına. Ha? Yağa çəkirlər daşa qızılı. Aha. Aha, sonra daşa belə sürtürlər, orada iki dənə xətt olmalıdır. Aha. Hə, məncə daşla yoxlanır. Kimdə qızıl var? Qızılınız var? Yox. Heç nə yoxdur. Qızıllı qızlar deyilsiniz. Özünüz qızıl. Sonra xala, bir onu yerə sürt, görəm nə olur yerə sürtəndə. Yerə? Hə, daşdır da yerdə. Çay daşını, burada çay daşı var. Bu nə daşıdır, mənim başım bu hara? O daşı olmaz. Yer altı daşdır bu. Yox, heçdir. Mənə ver, mən sürtəcəm burada bir şey. Deyən, haradaydı? Bulağın yanında daş var, gət sonra xala. Hələ. O nə sürtək, cavab səhvdir. Çox sağ olun, xanım, minnətdarıq. Səhvdir, nə? Fikir var, cavab var, yoxsa? Hə? Uzaqdan da görüm. Nə? Nə ilə? Kislata, hə. Bir dəfə biri bir iş yerində olub belə bir şey. Yox, hard olub onu deməyəcəm. O kislata məsələsini. Kislatanı o, bəzən o əl yuğulan yerə, qab yuğulan yerə vururlar ki, orada nəsə, nə biləm, orada o ərifləri sadə əritsin. Nəsə, bunu tutub, o pıs-pıs olan bu yoxdur. Ona vurub, qoyub evə. Yəni, deyib ki, hərdən ora vurum. Uşaq da gəlib qadasım, gəlib, mama evdə bir təriyi var, pıs-pıs-pıs, bütün evin içində. Evə girdim evdə, bir duman, çən, nədir, bilmirəm. Yaxşı ki, uşaq üstünə vurmuyor. Sonra qışqırdı bağırdı anası ki, nə olub, nə məsələdir? Evdə olmuyor, bu işdə olub, ona demirəm, harada olub, nəsə. Özüm fırlatdım, yəqin başa düşdülər. Şərif gedib, rəhmətliyin oğlu, bilmirəm, nəyə görə gedib, dinozavrlar, dinozavr çəkmirsən? Harada çəkdin? Hə? Mikrofon qoy, verək danışaq. Harada oldun, Şərif? Gəzirsən, maşallah. Bu adam... Dinozavrların yanındaydı. Dinozavrların, hə. Bu qardaş Sumqayıtda qalır. Efirdən çıxar adam yorğun, arğın. Mənə dostlarım, tanışlarım zəng salır. Zavr, haradasan, deyirəm, evdə başımı qoyub yatıram. Deyirlər, mən başa düşəmirəm, nə qədər yatmaq? Deyirəm, səhər radio efiri, axşam televiziya efiri. Sonra da ay zavr çəkirik. Bu yorulmur. Harda Milli Parkda? Saat 8-dir. Harda? Onda, Otto'da. Sonra 11... Reklam edirəm, eh? 11-də Bakı Əyləncədə, 12-də nə biləm, qardaş. Çəkirəm də, nə deyək? Yaxdırsan dinozavr qurağında, biz işləyirik. Gecələr çəkirsən, qardaş. Gözət də, indi nəyə? Yox, 12-də deyirəm, çəkirsən. 12-də işləyirəm. 12-də yaxdırıram. Obyektləri baxırsan, obyektləri. Harada yaxşı obyekt var. Səhər, hə, ay, sağ ol. Keçək, nə var, onu hara keçək, bir dənə başa sal, tamaşaçılarımız da desin. Deməli, dinozavrların sərgisidir. Aha. Orada çoxlu dinozavrlar var. Aha. Bax.